Zoddakı hərbi hissə darmadağın edilib. Yeni Press-ə istinadla xəbər verir ki, bu barədə Ermənistan mediası məlumat yayıb. Bildirilib ki, ərazidə yerləşən hərbi infrastruktur güclü artilleriya nəticəsində məhv edilib. Qeyd edək ki, sentyabrın 12-sində gecə saatlarında Ermənistan silahlı qüvvələrinin bölmələri Azərbaycan-Ermənistan dövlət sərhədinin Daşkəsən, Kəlbəcər və Laçın istiqamətlərində geniş miqyaslı təxribat törədib.